Rəvanə də iti belə. Rəvanə özü yığıb və deyib, mən itməmişim. Bəli, bəli, xoş gedəm xanım, sən axtarıram proqramını. Rəvanə ilə oğlunuz necə, sevib mi ailə qurubdular? Özü sevim ailə qurub. Rəvanənin bu birinci yol, üçüncü qatışıdır. Bunun başında telefon dayanır. Xoş gedəm xanım, bunun yoldaşı gələndən. Aha. Buna telefon işlətməyi qadağa qoymuşdu. Həyat yoldaşı. Həyat yoldaşı nə vaxtı gəlib buna qadağa qoymuşdu? Bu toy olan bir gündən bu telefon işlətmirdi. Bu 6 ildən sonra, bu 3 ildir. 3 ildir telefon işlədir və 3 ildə də 3 dəfə qaçıb. 3 dəfə də. Hər qapışında bu xəlvət, xoş gəlmə, bu xəlvət telefonla danışırdı. Bunu aha. Birinci dəfə öz yoldaşı tutdu telefonu. Telefonun kiminlə danışırdı xanım? Telefonla kiminlə danışırdı? Yad insanlardı hamı, xoş gəlmə. 3 gün sonra harda, kimin yanından tapıldı? Bunu polis tapdı. Polis hardan tapdığını mən bilmədim. Mənə soruşdum demədilər. İkinci səfərdə qəsanda. Bunun anası burada kənddə idi, əməliyyat olmuşdu. Anasının yanında qalırdı bu. Aha. Oradan gedib, minib taksini çağırıb, oradan qaçmışdı. Ananın yanından qaçıb, niyə düzgün danışmışsan? Azərbaycandan ana. Bir oğla 3 gəlin gətiribsən deyən, hansı oturub orada? Xoş gələn xanım, xahiş edirəm deyən. Bir oğla 3 gəlin. Bir oğla 3 gəlin gətiribsən deyən, hansı oturub orada? Nə danışırsınız? Siz dəfə 3 dəfə evlənməyib, bu ikinci dəfədir. İkinci dəfə də gətirmişdim, bura gəl. Gələndən sonra burada oturmaq istəmədi. İkinci dəfə hardan tapdınız? Birinci dəfə polis demədi, ikinci? İkinci səfər də polis tapdı, xoş gədəm xanım. Deyir, axırıncı dəfə sənlə dalaşıb güya yalandı da onda bu. Xoş gədəm xanım, bizdə 8 ilə yaxında bizim evin gəlinidir o. Bizim onunla nə sözümüz olub, nə söhbətimiz olub. Ona mənim əlim də vur. Öz balam kimi baxmışam mən ona. Bir ayda 40 kilo kimin üçün arıqlayıb bu qız? Ay, xoş gedim xanım. O indi olmayıbdı. O 40 kiloya düşən vaxtı. Biz deyir, o xəstələndə o dünyamızı döymüşük. Onun yoldaşı ondan ötürü maşını vardı, maşını sattı. Böyrəyindən, gözündən, adicənə bir dənə dişini çəkdirməyə dedin, apardınmı? Mən danışmaq istəmirdim dinə, sən dinən orada da... İndi bu qadını yenə qəbul edirsiniz. Xeyr, xoş gəlin xanım. Gəlinsin qulağınıza deyim, bağlayın. Özü yox, qızı ki deyirək, qaynım oradan getdi, belə elədi. Yəni, belə şeylər ayıbdır da, efirdə mən açıqlaya bilmərəm. Yəni, ata deyir ki, yalandır, mən inanmıram ona. Onun qayınları çox vicdanlı, hə, elə dediniz də? Bəli, bəli. Rəvanə deyir atamdan, anamdan, sonra qaynanamdan, ərimdən, qaynımdan qaçmışam. Hara qaçmışam? Gəlsin. Kimin yanına? Tamam. Kimin yanına qaçmışam? Qaçıbdır. Qaçanda insan, bezəndə insan atasının yanına gedər. Anasının yanına gedər. Xoş gördük sizi. Rəvanə sizin həyat yoldaşınız. Ananla arasında münasibətləri necədir bu gəlinin? Onu qonşumdan, kəndimdən soruşum, kəndimin cəmadına, onlar deysin sağ. Mən desəm siz mənə inanmayasınız. O vaxtı mən o ağrıyanda, mən onu altımın maşınına kimi satıb onu İrana aparmışam. Düz deyir. Yəni yalan demir bu adam. Yox, yox, düz deyir. Görsüz düz deyir. Zaur, mən bir şey anlamıram da, birinci dəfə ərsən sən, polisdən soruşmadın ki, mənim həyat yoldaşımı hardan tapmışsın. Xanım, xoş gələm xanım, mən... Onu Serevna yenə də, o birinci səfər yenə də, Serevna mən onu qəbul etmək istəmirdim. Prost ki, ata tərəfdə elə, biz tərəfdə şeylərlər ki, ortada iki uşaq var. Uşaq balacaydı, uşaq ortalıqda qalmasın. Aha. Ona görə. Yox, ikinci dəfə niyə qəbul elədin? Elə onda da. İndi qardaşının da artıq adı hallandırır ki, əvvəl deyirdi, qaynanamın əlindən qaçmışam, amma indi deyir ki, güya ki, qaynımdan nəsə... Hansısa pis rəftarlar görmüşəm. Bir aydın ədücü Bakı şəhərindədir. Yol, danışıq qabiliyyətlər kimi dilinə kimi cür dəyişirlifdir. Özdə... Dilin də dəyişib, eləmi? Daha dəyişər də əzim. Elə bir ha... O insan elə də ölü. Dəyişir, valla. Baxın, siz də...